kanalımıza beynəlxalq miqyasda dəstək olmaq üçün abunə olmağı sizdən xahiş edirik. Dövlət Tibbi Sosial Ekspertizə və Reabilitasiya Agentliyinin həkim ekspertinə qarşı xuliqanlıq faktı üzrə cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Bərdə rayon sakini 1963-cü il təbəddüdlü Şahmayil Mustafaev heç bir əsas olmadan ictimai qaydanı qəbul şəkildə pozaraq agentliyin həkim ekspertini yumruqla vuraraq ona müxtəlif dərəcələrdə yüngül bədən xəsarəti yetirib. İstintaq tədbirləri ilə hadisəyə baxış keçirilib. Xəsarətdan həkim ekspertlər çəkmiş şəxs qismində tanınıb. Məhkəmə tibbi ekspertiziyasının rəyi və şahidlər ifadəsi alınıb. Binə qədər rayon polis idarəsinin İstintaq şöbəsində cinayət nağəlləsinin 221.1-ci xuliqanlıq maddəsi ilə başlayan cinayət üzrə istintaq hərəkətləri davam etdirilir.